Fransanın Əlcəzairdə, Ermənistanın isə Azərbaycanda törətdiyi müharibə cinayətləri eynilik təşkil edir. İstər mina terroru olsun, istərsə də dinc əhaliyə qarşı edilən qeyri-insani vandallıq aktları. O yüzden her iki ülke müxtəlif dövrlərdə eyni taliyi yaşayıb. Əlcəzair ile Azərbaycanın tarixində oxşar cəhətləri çoxdur. Hər iki ölkə işğalçılara qarşı mübarizə aparıb. Əlcəzair Fransa müstəmləkəçiliyinə qarşı 100 ildən artıq döyüşüb, minlərlə şəhid verib. Fransızlar burada dinc əhaliyə qarşı amansız cinayətlər həyata keçirib. Azərbaycana qarşı da işğalçılıq siyasəti yürüdən ermənilərin törətdiyi müharibə cinayətləri kifayət qədərdir. Üzgünlük nə demək, şəhidlərin nə demək söz konusu? Bunlar iyice anlıyorlar. Hem Cezayir toplumu hem Azerbaycan toplumu. Bunun için biz şöyle istiyoruz ki inşallah sizin Cumhurbaşkanı'nın ziyaretiyle Cezayir ile Azerbaycan daha ekonomik, kültürel ve işbirliği yapılması ve iki toplumun daha iyi tanıtması inşallah fırsat olur. Ermənistanın Azərbaycana qarşı həyata keçirdiyi mina terroru da Əlcəzair üçün yad məsələ deyil. Çünki fransızlar işğal zamanı Əlcəzairdə 5 milyondan çox mina bastırmışdılar. Başqa sözlə, Şimali Afrika ölkəsi özü də mina terrorunun acı nəticələrini yaşayıb. Mina bəşəriyyət əleyhinə cinayətdir. Orada günahsız insanlar həlak olurlar və ya ciddi şəkildə yaralanırlar. Onların əksəriyyəti heç hərbiçi olmurlar, mülki şəxslərdir. Lakin günahsız olaraq qurbana çevrilirlər. Təsəvvür edin, eyni problemlərlə Fransa və ya Ermənistan qarşılaşsaydı, bütün dünya səs-küy qaldıracaqdı. Amma bizə qarşı olacaqdı. Fransanın Əlcəzairdə, Ermənistanın Azərbaycanda törətdikləri vəhşiliklər sanki bir-birini təkrarlayır. Bu, onların eyni mərkəzdən idarə olunduğunu, eyni üsulla insanlığa qarşı cinayət törətdiklərinin göstəricisidir.